Rübey, sizcə Əbülfəz Elçibəyin ideyaları bu gün layiqincə qorunur mu bir onun qardaşı oğlu olaraq? Ümumi götürəndə elə bizim ən o zəif və çatışmayan nöqsan tərəfimiz olur ki, təəssüflər olsun ki, Əbülfəz Elçibəy ideologiyası, Əbülfəz Elçibəy amalları, onun xətti, yolu Əbülfəz Elçibəy dünyası dəyişdikdən sonra yəni bizim istədiyimiz üçün layiqində yürümək. Yəni bu, bugünkü günlə nəzər salınmaqla və kütövlükdə Türk dünyasında olan bu çalxanış, qaynanma, yəni buna biz hazır deyiliksə, deməli bu layiqində davam edəm. Yəni mən bizim çox sağ olun, Rübey.